ABCD kvadratın sayısı 256 kvadrat santimetrdir. MC tərəfi 16.3D-sə, YC tərəfi 4/1B-sə olarsa, rəngləmiş hissənin perimetrini tapın. Sayısı 256 olan kvadratın tərəfi 16 olacaqdır. Çünki 16-nın kvadratı 256-dır. Deməli, bu kvadratın perimetri 16 vurulsun 4, 64 olmalıdır. Ümumilikdə MC tərəfi, MC bərabərdir 16-da 3 vurulsun 16-ya. Çünki tərəf 16-dır və DC tərəfində uzunluq 16-dır. Cavab edir 3. Deməli, MC 3-dür. YC tərəfi bərabərdir 4-də 1 vurulsun 16 olur 4. Deməli, YC 4-dür. Bu zaman biz MY-ni tapa bilərik ki, MY bərabərdir. Pifaqor teoreminə əsasən katetlərin kvadratları cəmi hipotenuzun kvadratını verir. Yəni, 3-ün kvadratı ilə 4-ün kvadratı bərabərdir. Kök altda 9 üstəgəl 16 bərabərdir. Kök altda 25. Buradan da alınır 5. Deməli, biz rəngləmiş hissənin perimetrini tapmalıyıq. Bundan ötürü ümumi perimetrdən, 64-dən burada olmayan hissələri və 3 ilə 4-ün cəmini çıxıb üzərinə MY tərəfini, yəni 5-ə əlavə edim. Bərabərdir. 64 çıxılsın 7 üstə gəl 5 bərabərdir. 62. Yəni doğru cavab 62.